Kişinin problemi çıxardıysan. Kişinin problemi çıxar, narahat edin. Əsas arvadın nədir ki problemi çıxmasın? Şəhəb yox, əlləliyizək. Adımı sənə deməkdir, məqsədim odur ki. Underground. Meşanın sağı mənəm. Şir. Xan. Unutma ki, sənin kimi meşə şahı olan şirxanları sirkdə əhəlləşdirirlər. Amma canavarı yox. Sana bir şey söyleyeyim mi? Giden üzülme. Sevseydi gitmezdi. Ama gelene de sevinme. Çünkü o da başkasından geldi. Thank you.